Hoş gördük əziz izləyicilərim. Bugün sizə Gülçülük Romanıda 3 sot torpağın içində yerləşən 6 otaqlı 200 kvadrat metrə yaxın 2 mərtəbəli yaşayış evi sizə təqdim edirəm. Əzizlərim, həyat üçün sanı özel, həyatda da bir dənə yenə əldamı tikilib, yarımçıq qalıb. Yəni ev özünə tikilmiş evdir. Müəyyən işləri var ki, o yarımçıqdır. Yəni qiymətini də yaxşı qiymətə deyir. Buyurun əzizlərim, evimizlə tanış olun. İkinci mərtəbə tam hazırdır əzizlərim. Ona görə ikinci mərtəbədən başlayaq çıxışə. Ev ümumi 6 otaqdan ibarətdir. 4 otaq yuxarıda. Bura belə bir otaq. Bura ailə yataq otağı. Bura yenə bir yataq otağı. Bura ikinci mərtəbə üçün salınacaq. Buradan balkona çıxış var, paçarını tapmadım. Evin qiyməti əzizlərim, çox gözəl qiymətə verir, 56 bin manatdır.